Salam, hər vaxtınız xeyir olsun. Bu gün qaynanam umaclı halvaq çaldı. İstəyirəm məndə sizinlə reseptini paylaşım. İlk öncə 700 qram un, bir çimdik duz və bir stəkan süd hissə-hissə əlavə edib oma çalına gətirir. Oлмаcı itdikdən sonra əli aparatına töküb yaxşıca çəkir. Və aşsızına tökür, əli ilə təkrar aşsızının gözlərindən əlavə bir qaba keçirdir. Desmalın üzərinə yayır və təpimiəsi üçün 1 saat gözləyir. Mamaçlar təpiyənə qədər şərbətini hazırlayır. 700 qram şəkər tozu üzərinə 3 stəkan su əlavə edir, qoyur ocağa qaynamağa. Şərbətin üzərinə sarçök, limon suyu və şəkərli vanil əlavə edir. Şərbət artıq qaynayır, hazırdır. Belə bir qatlıqda olmalıdır. Nö keçirik omazlı halvanı hazırlamağa? İlk öncə 400 qram kərə yağı əridir, üzərinə yaydığı təpiddiyi omazları əlavə edir. döyüməcili halvanı rəngi qızarana saralana qədər qarışdırmaq lazımdır. Eyni bərabərliyiqdə qızarsın deyə. Artıq umaclı halvanın rəngi gözəldir, qəşəngdir. Siz zövqə görə edə bilərsiniz sizə şərbətini əlavə edib çırpıcı ilə qarışdırırıq ki, içərisi topaq durmasın. Va artıq umaclı halvamız hazırdır. Ocaqdan götürürük. Qablara tökürük. Allah bütün əhsanatları qəbul etsin. Videomu bəyəndinizsə bəyəni işarəsi qoyub abunə olmağı unutmayın. Sağ olun, sağlamlıqla qalın. Gələn videolarda görüşmək üzrə.